Qədim Etrusklar müəyyən mənada Yunan və Roma məbədlərinə bənzəyən, həm də fərqli olan məbədlər tikirdilər. Onlara ön tərəfdən baxdıqda qədim Yunan məbədlərinə bənzəyirlər, lakin onlar həqiqətən fərqlidirlər. Birincisi, Etrusklar Yunan ordenlərindən, yəni Dorik, İon və ya Korintdən istifadə etmirdilər. Digər fərq onların çox dərin eyvanlarının olması və məbədlərin daha kvadrat formada olmasıdır. Onlar qədim Yunan məbədləri kimi daşdan hazırlanmayıb Biz Etruskların əsas şəhəri olan Ve məbədindən 4 nəhng terrakota fiqurlarının fraqmentlərinə baxırıq. Biz onları Romadakı Etrusk muzeyində görürük. Qədim Yunan memarlığında bu kimi fiqurların alınlığı tutduğunu görə bilərik. Amma bu fiqurlar damın üstündə düzülmüşdür. Qədim Yunan heykəlləri kimi onlarda çox yüksək səviyyədə boyanmışdır. Demək 6-cı əsrdə İtaliyada belə maraqlı bir an var idi. İtaliyanın cənubunda Yunan koloniyaları vardı. Romada romanlar Etrusk kralları tərəfindən idarə olunsa da İtaliyanın şimal hissəsində onlarla Etrur şəhər konfederasiyaları var. Yəni İtaliya eramızdan əvvəl 6-cı əsrdə mürəkkəb bir yer idi. Bunlar həyatdakından bir qədər böyükdür. Onlar bərabər məsafədə yerləşdirilsələr də müəyyən bir səhnə yaradırlar. Bu qədim Yunan mifologiyasına bir səhnədir. Heraklın 3-cü işidir. Herakl qızılı boynuzlu çox böyük bir maral tutmaq üçün göndərilir. Bu maral ilahə Artemida üçün çox xüsusi idi. Əsrində ideyalardan ibarətdir ki, Heraklı poşa göndərən şəxs Artemidanı qıcıqlandırmaq istəyir. Artemida Heraklı cəzalandırır. İndi Heraklı orijinal Yunan dilində Herakles kimi tanınır. O, altın dəqiq maralı ilə burada göstərilir. O, onu ələ keçirə bilmişdi və indi o həm Artemida, həm də qardaşı Apollon ilə qarşı-qarşıya gəlir. Onlar maralı geri istəyirlər. Heraklı onu bu şeyi göndərən paşaha göndərdikdən sonra buraxacağını söz verir. Etrusk heykətaraşlığında tapdığımız şey hərəkət və canlılıq hissidir. Bunu həyət yoldaşlarının sarkofagında görürük. Biz onu bura doğru irəliyə doğru atdımlayan Apollon fiquru ilə görürük. Həm də bədəni irəli əyirilmiş və dizi qalxmış Herakl. Burada əzələvi animasiya hissini görürük. Bunlar tarrokadadır. Yanıqındır. Yəni, Onlar əlavə prosesdə modelləşdiriləcəklər. Apollonun klass fiqurlarından arxayik təbəssümü var, amma o hər hansı da Yunan fiqurlarından çox fərqlidir. Onun təbəssümü biraz daha canlıdır. Bədənindəki nisbətlər fərqlidir. Onun üzü Ümumi məkana baxmır. Heraklın başlarından düş gəlir. Özü cəlb edən fiqur olduğu üçün biz də cəlb edir. Onların üzləri stilizə olunduğu kimi bədənləri də stilizə edilib. Bunların da burulma var və çeynləri həddindən artıq yuvarlaq və genişdir. Bu bədənin təbii təsviri deyil. Rəssam təfərrüata üstünlük verir. Məsələn, bu gözəl kiçik inimləri yaradaraq pərdələrin necə hamar göründüyünə baxın. Ayaqların ecaşkar detallarına baxın. Bu zərafət kimidir. Çünki burada ədəbiyyəti itmiş haqqında çox şey bildiyimiz bir mədəniyyətə aid cəlbedici canlı heykəli var.